Mərhəmətli və rəhimli Allahın adı ilə. Salam əziz dinləyicilər. Bu səhsiyəsində özümün yazmış olduğum mərsiyəni təqdim edirəm. Aşura günü Kərbəlada İmam Hüseyn əleyhissalam döyüşüb yaralandıqdan sonra istiqumlar üzərinə yıxılır və o zaman ki, artıq Şəmirlər gəlib onun başını kəsməyə hazırlaşır və bu vaxtı İmam Hüseyn əleyhissalamın bacısı Həzrət Zeynəb də Xeymaların tərəfdə, yəni çadırlar tərəfdə, çadırların önündə dəyilənə görə kiçik bir təpəcik var imiş, Təllizəy -e Nəbiyə dəyilən bir yer. Oradan döyüş meydanını seyr edirmiş. Bəli. Qardaş bir tərəfdə yaralı vəziyyətdə istiqumlar üzərində, bacı da həyəcanla xeymalər önündə döyüş meydanını seyr edir. Və bu zaman qardaş İmam Hüseyn əleyhissəlamın bacısına xitabən dedikləri sözləri təsvir etməyə çalışmışam. Baçda xeymə önündən mənə bax. Sən o üzdə mən bu üzdə qalmışam. Şimrilə inkəsəcəydir başımı. Bir kəsəm isti qum üstə qalmışam. Bir kəsəm isti qum üstə qalmışam. Cəbrayil özü dindirər dimani, o mələklər geyindirər dimani, cinin apa pap mindirər dimani, indi üzü üstə düzdə qalmışam, indi üzü üstə düzdə qalmışam. Gəz dolan sakit elə sən xey məni qoyma ağlasın naslı rüqayyəni yaşlı gözlərilə axtarır məni xəyalam indi o gözdə qalmışam xəyalam indi o gözdə qalmışam getmədim mən Yazidin beyətinə Gəldim Qüfəlilərin dəvətinə İşləri düşəndə indi çətinən Əməldə yox quru sözdə qalmışam Əməldə yox quru sözdə qalmışam Mənim aşiqlərimin gözü dolar O qədər ağlayarlar rəngi solar Aşıklarimin üzü nurlu olar Salavat verilen üzdü kalmışam Salavat verilen üste kalmışam Kalbimi her zaman incidir bu dağ Dadıma çatar kalem bir de varak. Ya Hüseyn sənə mersiya yazaraq bir varaq üstəki izdə qalmışam bir varaq üstəki izdə qalmışam Məmməd Budaq 30 aprel 2016-cı il